Qalın, əziz izləyicilər. İngilis dərsliyi 8-ci sinif uh, Unit 4 Progress Portfolio. I want to go over my progress. I can talk about different colors and say how they influence people. Mən müxtəlif rənglər haqqında danışa bilərəm və onların ə, insanlar ə, insanlara olan təsirini deyə bilərəm yuxarıdakı ABCD bəndlərində göründüyü kimi sizin bilginizin dərəcələridir. Özünüzü test edərək burada qeyd aşağıda qeydlər edə bilərsiniz. I can describe the flags of different countries. Mən müxtəlif ölkələrin bayraqlarını təsvir edə bilərəm. I can discuss the ways how we can help the disabled people integrate into the society biz mən ə, əlil insanlara, insanların ə, necə cəmiyyətə qaynayıb barışmasının ə, üçün onlara kömək etməyin yolları barədə ə, söhbət edə bilərəm. I can answer the questions about the text. Ə, mən mətn dəkiz suallara, suallara cavab verə bilərəm mətn haqqındaki suallara cavab verə bilərəm. I can talk about national symbols and ornaments. Mən milli simvollar və ornamentlər barədə danışa bilərəm. I can take part in discussing on famous painters, their works. Mən məşhur rəssamlar, rəssamların rəssamların işləri barədə müzakirə edə bilərəm. Uh, I can talk about the disabled people and their heroism. Mən əlil insanların izallar və onların ə, qəhrəmanlıqları haqqında danışa bilərəm. I can ask questions on colors and national symbols values. Uh, mən ə, milli simvollar, dəyərlər və rənglər haqqında suallar verə bilərəm. I can give feedback on friends activities during the projects. Mən bir proyekt proyektin qurulması zamanı dostların fəaliyyəti hakkında. rəy yürüdə bilərəm. I can write a paragraph on famous painters and their works. Mən məşhur rəssamlar və onların işləri barəsində paraqraf, yəni bölmə yaza bilərəm. To complete the sentences with the words phrases from the box. Cümlələri bu aşağıdakı sözlər vasitəsilə tamamlayın. When stop and pay attention to the tea. Dayan e, burada daydreaming olacaq. E, daydreaming stop. Daydreaming. E, xəyal qurmağa dayandır. And pay attention to the tea və müəllimə diqqət ver. To she stayed at home to uh, look after her children. Burada look after sözü olacaq. E, o evdə qaldı uşaqlara baxmaq üçün three uh black stands for death in some cultures uh, qara bəzi mədəniyyətlərdə uh, ölümü, ölümün ölümün başlanğıcını bildirir yəni ölümü uh, bildirir uh, for uh, we look forward to seeing you soon biz sizi görməyi səbirsizliklə gözləyirik. Look forward to səbirsizliklə gözləməkdir. 5 uh, He fought his illness with great courage. Uh, o öz xəstəliyi ilə böyük e, cəsarətlə mübarizə apardı. Burada courage sözü olacaq, cəsarət. 6 uh, She is a book about great inventions. burada looking for olacaq o böyük kəşflər haqqında kitabını izləyir, yəni vərəqləyir, axtarır. gözdən keçirir də o tərcümə oluna bilər. Seven cups were a part of young girls dowry. Burada dowry söz olacaq, Ç xalçalar gənc qızların cehizinin bir hissəsi idi. He she wants to dye burada rəngləmək sözü olacaq. Dye to dye her hair black. O öz saçlarını qara rəngə boyamaq istəyir. Sözlərin tərcüməsini bir də ayrıca verim. Qeyd etmək istəyənlər yaza, lüğətlərinə yaza bilərlər. Courage cəsarət, look forward to səbirsizliklə gözləmək, looking for axtarma, gözlə keçirmək. Look after. Baxma, qayğısını qalmaq deyilir. Dreaming, xəyalpərvərlik, xəyal. Stands for başlanğıc, başlanğıc. üçün. Dare, cəhiz, day, rəng. Stop. Tapşırığın içərisindəki sözlərə baxaq. Stop da dayandır, to stop dayandır. Pay attention. Diqqət et. Stay o qaldı. She stayed at home. O evdə qaldı. Hər e, videomda bir dediyim kimi, cümlə sözləri, söz birləşmələri şəklində yazın və tərcüməsini də o şəkildə yazın ki, yaddaşınızda e, qala bilsin. Təkcə tək-tək sözlər halında yazdıqda çox zaman tez unutulur. She stayed at home. O evdə qaldı. Look after her children. Öz uşaqlarına baxmaq üçün və ya uşaqlarına baxmaq. Black stands for these in subcultures. Eee, this burada ölümdür. İnsan cultures müxtəlif mədəniyyətlərdə. We look forward to seeing you soon. We look forward to bir səbirsizliklə gözləyirik. Soon də tezliklə. Uh, he fought o döyüşdü. He fight o döyüşür. Burada keçmiş zamandadır. Illness xəstəlik. With great courage böyük cəsarətlə. Uh, she is looking for a book. O kitabı gözləndən keçirir, kitabı axtarır great inventions böyük kəşflər about burada haqqında capital xalçalar a part of your girls dauri gənc qızların cəhizinin bir hissəsi she wants to die o rəngləmək istəyir she wants o istəyir to die rəngləmək heyə öz saçlarını Siri read the sentences cümlələri oxuyun. Five sentences contain a mistake in the use of it, its and it is. Burada bu cümlələrdə it, its və it is-in o, onun, onunundur sözləri ilə cümlələrdə səhvlər də var ya 5 cümlədə səhflər də var və bu səhfləri tapın və düzəldin. One, find the mistakes and correct them. One Susan has lost her key. Susan öz açarını itirib. Gördüyünüz kimi burada zamana da diqqət edin. Burada zaman forması present perfectdir. Present perfect get düzəldirdi, yadınıza salaq. Uh, have has üzərinə gəlirik verb 3. Burada gördünüz kimi hasdən sifət olunur sözün üçüncü şəxsdə olduğu kimi. Susan has lost uh, her key. Uh, she can't find its. O onu tapa bilmir. Uh, burada it's deyil it olacaq. Uh, to, your friend has posted the parcel. Sənin dostun bağlama göndərdi. Burada da uh, present perfect zamanıdır. İndi ki bitmiş zaman, yəni has və posted. Uh, Sənin dostun bağlama göndərib. It is on its way to you. Uh, burada it birinci it is Doğrudur. It is on. It is burada apostrofsuz it olacak. Onun sözü yani. It is onundur. Ama it is onun işlenecek. It is on its way to you. O onun yolunun üzerindedir. Sırayı da. The company bought some land. Kampanya e, biraz e, torpak aldı. But later it sold its lakin sonra o oğlanı satdı. It sold it. Uh, daha doğrusu, onu satdı. It olacaq burada. Fox. Uh, Jane has hurt her hand. Uh, Jane öz uh, əlini əzmishdi. Uh, but now it's okay. Lakin indi o uh, yaxşıdır. Burada it is olmalı idi apostrofla. It is, yəni odur. Bu yaxşıdır. Mənasında it və to be felinin qısaldılmış forması üçüncü şəxsdə. 5. Uh, uh, it is a nice day. Bu doğrudur. Bu yaxşı bir gündür. Would you like to go for a walk? Sən gəzintiyə getmək istəyirsənmi? 5-ci uh, cümlə doğrudur. 6. Uh, my friend has a sport car. Mənim qardaşımın bir idman maşını var. What has Salman drives? It is ə uh, lakin onu çox az az sürür. Uh, burada uh, it olacaq sonda. It's yox. For reading comprehension and writing. Oxu və yaz. Here the store and put the paragraphs in the correct order. Mətnini oxuyun və paraqrafları düzgün yerləşdirin. I wonder the birds decided to go to see the great spirit who was in charge of all of the animals. Bir gün quşlar belə bir qərara gəldilər ki, böyük ruhu, hər bir şeydən məsuliyyətli olan böyük ruhu gedib görsünlər. Ə, əsasən də heyvanlardan məsuliyyətli idi o. Uh, bu bir əfsanədir. Uh, yəni uh, nağıl uh, demək olar ki nağıldır. they to the grits put it to ask for help. onlar uh, onlara kömək etmək üçün uh, böyük ruha müraciət etdilər. the grits put it to a little on the bricks and decided to make paints of many colors. Böyük ruh onların müraciətlərinə cavablandırdı və belə qərar aldı ki, onları müxtəlif rənglərə boyasın. So he began painting the birds different colors. Belə ki, o ə, quşları müxtəlif rənglərə boyamağa başladı ə, və bu rənglər mavi, ağ, qırmızı, yaşıl və qara idi. He painted them with every color under the sun. O, o onları güneşin altında her bir renge boyadı. B. What do you think? Why he dyed them these colors? Nece düşünürsünüz? Niye o Onlar bu renklere boyadı? The Great Spirit explained the meaning of those colors as follows. The blue of the sky, the white of the snow, the red of the sunset, the black of the night and the green of the grass. böyük ruh bu rəngləri belə mənalandırırdı. Mavi göylərin rəngidir, ağ qarın, qırmızısı günəşin batışının rəngidir və qara da gecənin rəngidir. Yaşıl isə otların rəngidir. After that all the birds became colorful, attractive and beautiful. Bütün bunlardan sonra quşlar rəngarəng, -rəng, cazibədar və çox gözəl ə oldular. Sequence upon a time buts had no color. Ə qədim zamanlarda quşlar tam rəngsiz idilər. There were big and small birds. Böyük və kiçik quşlar var idi. All the plants, trees, flowers and animals were colorful. Bütün çəmənliklər, əkinlər, ağaclar, çiçəklər və heyvanlar rəngarəng idilər. The panda was black and white on da ağ ah və qara idi the fox was red e, türkü qırmızı idi the beaver was brown ayı qəhvəyi idi but all butluk dol lakin bütün quşlar can sıxıcı görsənirdilər they were jealous they also wanted to be beautiful like other animals onlar e, qısqanç idilər və onlar da həmçinin digər heyvanlar kimi gözəl görünmək istəyirdilər. Burada mətnin mənalarına baxırıq və aydın başa düşülür ki, birinci ə, sıra C bəndindədir. İkinci sırada gəlir. A bəndi üçüncü sırada gəlir, B bəndi. Uh, Redo store again paying attention to ə, intonation. Mətnə yenidən oxuyun, intonasiyaya diqqət edərək. 5. Make up a story that starts with the following sentence. Aşağıdakı cümlə ilə başlayan ə, bir hekayə qurun. 1. I woke up and saw that everything around was in black and white. Bir gün mən yuxudan ayılıb gördüm ki, ətrafımda hər şey ağ və qaradır. Qısa bir essə yazın. deyirəm, yazıb qeyd edə bilərsiniz. It was so dull. Bu çox cansıxıcı idi. I thought that this is dream. Mən düşündüm ki, bu bir yuxudur. Because without uh, colors I can't imagine my life. Çünki rənglərsiz mən öz həyatımı təsəvvür edə bilmirəm. As late as I woke, woke up. Xoşbəxtlikdə mən sonra yuxudan ayıldım. I saw that it had been a dream. Sonra mən gördüm ki, bu yuxu və ya da xəyal idi. Diqqət edin bu cümlədə uh, had been uh, past perfect zamanı da keçmiş bitmiş zaman. Uh, demək, I saw that mən gördüm ki, it had been a dream bu yoxu imiş. Uh, in real life we have God colorful world. The, uh, real həyatda bizim uh, çox rəngarəng dünyamız var. Everything around us is beautiful, attractive. Bizim ətrafımızda hər şey çox gözəl və cazibədardır. God gave us irreplaceable blessings. Allah bizə əvəzsiz edilməz nemətlər verib. We should always be thankful. Biz həmişə şükür etməliyik. Bu nümunədən istifadə edərək özünüz sərdə şəkildə yeni bir sözlər əlavə edərək mətnə qısa bir essə yara da bilərsiniz. Mətn dəkəki naməlum sözləri gözlərini deyəcəm. Son çalışmamızda da yeni sözləri var, bunları deyək, sonra keçək mətnlə. Burada ə, lost ə, has lost itirdi. Susan has lost her key cümləni bütünlükdə tərcüməsini yaza bilərsiz. Susan öz ə, açarını itirdi. İndi deyəcəyəm itirdi, yəni She can't find it. She can't find it o onu tapa bilmir. Find tapmaq deməkdir. Can't tapa bilmir. Can't find tapa bilmir yaza bilərsiz. Post göndərmək. Post a parcel bağlama göndərmək. Burada bağlama göndərdi. Way burada yol deməkdir. 2021 onun yolu The Campaign Campaignia bought some land e, biraz toprak almıştı land topraktır e, Later sonra but later, Lakin sonra e, burada sold, sattı demektir sattı e, Uh, Jane has hurt uh, her hand. Öz əlini yaralamışdır. Injətmişdir. Uh, hand burada er hurt injətmişdir, yaralamışdır. Uh, but now, lakin indi it is okay. O yaxşıdır burada, o mənada işlənir. It is a nice day. Bu cümlənin bütünlükdə tərcüməsini yazın. Bu yaxşı bir gündür, gözəl bir gündür. What do you like to go for a walk? Do you like? İstəyirsinizmi? To go getmək. For a walk gəzintiyə. My friend mənim dostum. Sports, sports car. İdman maşını. Drive sürmək. Drive it onu sürmək. Səldimdə bəzən One day bir gün the birds quşlar decided qərarə gəlmişdilər to see görmək great spirited birda böyrü who was in charge hansı ki məsuliyyətli idi all the animals bütün heyvanlar they turned onlar onlar döndüler da Ama burada üst tuttular mənasındadır. For help, kömək üçün. To ask for help, kömək istemek. Değer uh, request, onların raciyeti. Decide, kararı almak. To make paints of many colors. Many colors burada çox rənglər deməkdir. E, paints də əsər, yəni yaratmaq, çəkmək deməkdir. So belə ki e, he began o başladı. Painting də bu quşların rəngləməsini different colors müxtəlif rənglərə. E, Burada rənglərdə sayın. Blue mavi, white ağ, red qırmızı, green yaşıl və black qara. He painted all the them onları with ilə with ever color hər bir rəng ilə. And the sun günəşin altında. What do you think? Siz nə düşünürsünüz? Why he did them this Callas onların nə üçün bu rəyləri rəylədi. Why he died them? Onlar nə üçün rəylədi? Belə yaza bilərsiz tərcümədə. Explain izah etdim the meaning of those Callas bu rəylərin artıq belə rəylərin mənasını izah etdi belə ki, blue of the sky göylərin mavisi, the white of the snow qar ağı, the red uh, of the sunset ə, qırmızı günəşin batışı, the black of the night qara gecənin rəngi və yaşıl, yaşılığın, çəmərləyin rəngi, rəngidir. After that all bütün bunlardan sonra colorful rəngarəng, attractive cazibədar, beautiful da çox gözəl. Once upon a time. Qədim samanlıqda. Bütün nağıllar demək olar ki, once upon a time cümləsi ilə başlayır. Birds had no color. Quşların heç bir rəngi yox idi. No color rəngi yox idi. Uh, there were big and small birds. Uh, all the plants, trees, flowers and animals were colorful. Uh, big and small birds. Böyük uh, və kiçik quşlar. There were orada var idi. All the plants bütün çəmənliklər, all the trees bütün ağaclar, all the flowers bütün çiçəklər, uh, all the animals bütün heyvanlar. Rengarenk idiler. Was black. Kara idi. Ağ idi. Burada da var. Kara ve ağ idi. Was red. Burada fox türküdü. Fox was red. Türkü kırmızı idi. Uh, B ia was brown. Ayı qəhvəyi idi. All birds looked dull. Bütün quşlar cansıxaca görünürdü. Uh, they were jealous. Onlar qısqanç idilər. Hə. Uh, uh, Deməli, tikidlər uh, istəyək. Uh, onlar qısqanç idilər. Ə, want istəmək ə, to be beautiful gözəl olmaq like as a nemesis digər peyvanlar kimi Mənimki dərsimiz bu qədər. Sağ olun, Allah amanında.